Gərək tort almazdınız. Mən axı diyetdəyəm. Ləman, axı bu gün sənin günündür. Bir dilim yesən heç nə olmayacaq. Bir dilim düzdür. Doydum. Doyan lan lan. Uşaklar buna bakın. Lemanım yine strende düşüyor. Bak Leman. Tort video. Gündə 2 litr su içmək çox çətindir. Bugün axşam yemək yeməyəcəm, diyetimi tutacağım. Dünən diyeti tuta bilmədim, bugün axıra kimi tutacağım. Biraz yemək ye, sən özündən gedə bilərsən. Yox, mən 15 kilo arıqlamalıyam. Mənim boyum üçün 45 kilo ən idealıdır. Nə? 15 kilo? Səndə iki adamın canı var ki. Sən bu diyeti kimsə alıb başına? Ləman, sənə nə olur? Əslində, hə, olub. Mənim rəfiqələrim yuxarı siniflərdən dillərinə qulluq eləməyə başlayıblar. Makiyaj ediblər, diyetlərdən danışırdılar. Mən də bu söhbətləri başa düşmürdüm. Bilmirdim onlara nə deyim. Tətildə çox yedim. Məktəb paltarım məndə pis durur. Ləman, bəlkə sabahdan sezər diyetasına başlayıq? Yox, mən iyi deyil. Niyə? Diyeta saxlasan, arıqlayıb gözə ola bilərsən. Mən indiyənə kimi heç diyet tutmamışam. Aa, necə yəni? Yəni sən başqalarının xoşuna gəlməlisən, özünə fikir verməlisən. Ləman bizdə giləşçi qızdır, min oğlana dəyər. Bəyənsələr də qorxurlar. Özü də sən iri sümüylüsən. Arıqlasan da çox arıq ola bilməyəcəksən. Həm də oğlanlar əzələli qızları sevmir. Aa, yenə telefon almışsan. Bir dənə baxım. Bir dənə maraqlı oyun var, onu yükləyim. Burada oturacaqsan? Hə, burada oturacaq. Ayda, müəllim sərbəst iş verir. Mənə də bilirsən kim düşür? Kim? Bizim ayı. Ataram işi onun boynuna. Özü eləyir. Olduğuma görə məni çox incidirlər. Mən də bunları eşitməkdən yoruldum. Ona görə də diyetə oturdum. Hanı o cəsarətli adamın, hə? Hanı? Mən onu görmək istəyirəm. Axı sən idmançısan. Özü də sinifimizin ən güclü qızısan. Belə olmalı, əmam. Bir də sənə kimsə qayrı bir söz deyəndə əsəbləş. Cavabını qaytar. Yoxsa bunu sənin yerinə mi edəcəm? Sənə olmaz axı, kökələrsən birdən, onda sənə ayı yox, donuz deyəcək. Bunu mən sən köməyi son götürüm. Özü də sinifimizin ən güclü qızısan. Belə olmalı, əman. Bir də sənə kimsə qayrı bir söz deyəndə əsəbləş. Cavabını qaytar. Ey, Əli-Vəli, bu heç gülməli deyil. Mən sizə görə diyetə oturan deyiləm. Gəlin, öz işinizlə məşğul olun, mənə də əsəbləşdirməyin. Ləman, sən yaxşısan, nəsə olmadı ki? Yox, heç nə olmadı. Yaxşı cavablarını verdim. Aferin sənə. Mən də səndən bunu gözləyərdim. Bax, şiniyyat almışam, gedək ye. Hə, gedək ye, hələ acıydım. Gedək.
Toğrul, gel gedək, bizim sərbəst işimiz qalır. Hə, gedək. Ləman, səncə biz gözəl komandayıq, düzdür? Hə. Sənə etiraf eləmək istəyəndə pis xatirələrim yadıma düşür. Mənim sənə xoşum gəlir. Sənin sevgilin var idi axı. Sevgilin varsa məni unutmalısan. Mənim sənə xoşum gəlir. Nə? Sən və mən bir yerdə olmaq. Əlim artıq şəhzadəm var. Mənim sənə xoşum gəlir. Sağlanma yox. Mən qabiliyyət hazırlaşmalıyam. Ləman bu günləri mənə sevgi etiraf eləmişdi. Məzələ olur. Hə. Dedim ki, yox desən məni diri-diri yiyər. Əsli kök qızların hamısı belə deyir. Onlara nəsə ilişəndə özlərindən bir şey uydururlar. O hara, mən hara. Hə də, gör nə yaxşıdır. Məncə də, elə onlardan uzaq gəzmək daha yaxşıdır. Və məsləhətçisi ol. Məncə özünü oradan kimsə tapa bilər. Məndən uzaq dursun bəsindir mən. Çətin kök sakaplarım. O köklüyündən təbii ki, çətin kök. İki dan adamı yedin sizi. Ləman, sən hələ getməmisən? Yox. Elə bil, sən məndən incimisən o gün. Əslində yox. Yadımdadır Ləman. Hər gün sənə deyirdim ki, bir qız var, ondan xoşum gəlir. Amma sən bunu başa düşmürdün. Səncə niyə sən hər gün evə ötürürdün? Niyə yanında olurdum? Niyə sənə yemək alırdım? Sənə düşünürdüm. Amma sən bunu başa düşmürdün. Sizi o gün Lalə'nə görəndə biraz qəribə oldum. Deyəsən, səndən xoşum gəlir. Yox, deyəsən, sən indi də. Bilirsən, amma əslində mən bunu birinci demək istəyirdim. Ne verdin, cəsarətli olmaq lazımdır. Bir baxmaq istəyir. Mən niyə namus olsun? Yox, deyirəm. Güzəllik qanlı. Bu gün gözəllik. Yox, sonra baxın. Bum, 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 düşür. Xədicə, arxaya. Mənə də baxma. Mən nəsə desəm, prosto onu yerinə yetirirsiniz. Mənə hara baxırsa, Ramal? Ramal! Əmin. Sən də istəmirsən də. Yəni, əslində, yemək istəyirsən, prosto ki, bir... Çəkiliş necə gedir? Çəkiliş necə gedir? Hazır.